Hər vaxtınız xeyir olsun, dəyərli Qarifay Avto səhifəsinin izləyiciləri. Artıq bu gün 15 aprel 2025-ci il, səhər saat 6:47 çıxmışıq yola, üzü Çanqvon şəhərinə doğru. Avtomobil sahəsində olan şəxslər bilir və Koreyadan alış edən şəxslər bilir. Burada yerli bir bazar var, Hey Dealer. Yerli bazar deyəndə auksion səhifəsidir. Məhz şəxslərdən birbaşa alıb eksporta göndərə biləcəyimiz yeganə vasitələrdən biridir və ən böyük platformadır, hansı ki Encardan belə çox böyük bir fərqlər yaranır qiymətdə ortada. Hal-hazırda yoldayıq, artıq yolumuz qalıb 373 kilometr, 1 saatdır yola çıxmışıq. 5:40-da çıxdım yola və 373 kilometrimiz qalıb. Çatıb avtomobili çəkib sizə tam ətraflı avtomobillə bağlı paylaşım edəcəm.